Bu gün 90 Plus Futbol kanalı 2 yaşına çatır və siz hələ də bu xaosdan bezməmisiniz. İnanılmazdır, amma faktdır. 2 il əvvəl sadəcə telefonla videolar atan balaca bir kanal idik. İndi isə aylarla, milyonlarla baxış alan bir futbol şousuyuq. Bəs bu 2 ildə nə dəyişdi? Heç nə. Yenə də eyni dərəcədə dəli, eyni dərəcədə zarafatçıl və eyni dərəcədə futbol bağımlısıyıq. YouTube-da 9 min, TikTokda 12 min insan bu dəlilik qatarına minib və hələ də düşmür. Vallahi siz əsl fanatlarsınız. Ya bizi çox sevirsiniz, ya da həyatınızda həqiqətən də adrenalin çatışmır. Hər şərh, hər like, hər baxış bizi daha çox kontent əsarəti altına salır. Bəzən Messi, Ronaldo davalarını edirik, ortamı qızışdırırıq, bəzən azarkeşləri komment savaşına salırıq. Və siz də bunu çox sevirsiniz. Bu daha başlanğıcdır. 90 Plus futbol üçün 90 dəqiqə bitmir. Uzatma dəqiqələri indi başlayır. Karusel sürətini artırırıq, emosiyaları yüksəldirik. Yeni mövsümə turbo ilə girdik. 2 ildir yanımızdasınız. Yaxşı ki varsınız. Yeni il daha çox dram, daha çox qıcıq, daha çox gülüş. Hazırsınızsa getdik.